Salam aleyküm dostlar, yepyeni bir videoma daha hoş geldiniz. Bugün sizinle birlikte Psikopat Meter demo versiyonunu oynayacağız. Bu da geçen defa yadınızdadırsa Peekaboo Silent Night oynamıştım. Bu sefer ise Peekaboo Psikopat Meter oynayacağız. Deməli dostlar, oyun necədir? Oyun haqqında danışım. Bu arada 18 yaş yuxarıdır. Oyunda bizimle oynamaq istəyən bir qatil var. Onsuz da maskasında da yazır Play with me, mənimlə oyna. Və həmin qatilin adı Mr. Host'dur. Və biz də bu gün o nə qarasıdır bizə, biz ona nə qarasıyıq, ona baxasıyıq və kanala abunə olmağı, like atmağı unutmayın. Onu da çox uzatmadan videomuza başlayaq. Deməli oyun başladı. Okey, mən axır ki, oyun var ya burada, Night Shift Horse. Bunu da oynayarıq ya. Qəşəng. Burada nə bilim oyunun reklam eləyir, PC və yaxud da Android üçündür deyir. Yəni, baxın orası, orada abunə olmağı və like atmağı unutmayın dedi və sağ olun. Olur. Bu video çəkmiş. YouTuberuq ya biz burada. Yaxşı Twitter'a gedək deyir. Deyir ki, çox maraqlı bir. Oo, bu hansı oyundur? Manchester United. Bruno Fernandes, Onana best. Manchester United maç. Mən onu unutmuşam deyir. Bu əladır. Ah be Ronaldo. Deməli burada psikopat olduğumuza əsasən bir nə bilim oyundu nədir seçmədi. O çox insan psikopat testində olub deyir. Hardan girdi ya? Bu hardan çıxır? Ha, tamam. Psikopat testinə xoş gəldiniz. Okey. Ad nə olsun? Nə Murder olsun. Murder Jason. Okey. Burada deyir ki, əgər sən nəsə pis, nəsə eləsən, niyə xoşbəxt olduğunu deyə. Məncə çünki oxumaq axmaqlıqdır. Ha, deyil təbii ki. Ha, buralar atıram, bunları mən də bilmədim. Oh, hansı şey deyir ki, breaking into your house. Nə qararsan? 911-ə vuraram da qaqa. Oya, bu nədir? Bula mən cavablayayım tez-tez. O, bax bu. Bu. Bu daha yaxşıdır. Buna baxmışam bu filmə. Is a child. Sometimes. Oha, bu ne lan? No, yes bro. Oğlum bu ne ya? Bu ne la? Hamısı psikopat olmalı indi. 57.8. 0 eləsək nə olur görəsən? Deməli dostlar, şeyə gəldik. Məkana. Herkese merhaba arkadaşlar. Salamlar dostlar, yepyeni bir videoya daha hoş geldiniz. Bugün sizinle birlikte psikopat oyunu oynarıq. Belə belə. Bunlar nədir la? O, pizza. Yeyəsi iç bunu. Ye. Ayda 5 saata yeyir. Tamamdır. Bu nədir? Of, kola. Zəhər iç. Neysə. Bu nədir la? Tulla görün bura. Video başlayırıq tezdən. Bunu bağlayaq. Sonra qarırıq. Otaqdan çıxa bilirik. Mütləq ora basmalıyam mən. Ay, biz harda yaşayırıq ala? Bu nə yaşayışdır? Deməli, buraları yoxladıq. Aha, dressing room var burada. O niyə qanlıdır? Ketçapdır, 100%. O, oha, bu nədir? Əlcəklər geyinir. Əlcəklər geyinir, nə də geyinilir. Qiyafət də bu. Ha, indi bayaq şalvarcı idi, indi kofta. Kombin eləyən Murder Jason'dır. Ay, görürsən bu psikopat bizik ha. Maska zat biz taxdıq, e? Oy. Oh, hello biriləri. Ay, necə? Yəni biz indi şey, danışamıram, e? Bizik qatil. Oo. Seri qatil. Killer host, tanıda deyirəm də, qatil host. That name. Ha, burada boş eləyir, yəni deyir ki, Killer host yenidən geri qayıdır falan, insanlar öz aralarında belə danışasıdır, belə-belə. Televizorlar, nə bilim, sosial medialarda falan adımdan danışasıdır. Yox, sənin adından, yəni biz ona baxırıq, biz işte, yəni bizə danışır, özümüz terror merror deyir, ala. Monitor. Ha, indidən doğrayasıyıq bir dənə. Ha, bəs də az danış. Nə yaxşı ala. Oy, kamera da var, ən sevdiyim. Exit, yoxsa otağımıza. Bağla bura. Burada da yoxdur. Aha, bura. Ay da biz qatil yala. Oy, bu nədir? Təbii ki də dostlar, belə şeylərə heç vaxt inanmayın, yəni oyundur. Yəni kim inanasın olsa deyəsiniz, giysən sən. Yəni də indi baxarsınız zövqlücələr, yəni. Oy, biz iymiş, ya. Qatil biz imiş, lap yaxşı qaqa. Ölməkdənsə öldürmək daha yaxşıdır. Deməli, kamera çəkir. Aha. Arxa müzik, klasik musiqi qoyasıyıq. I long like this shit, bunu xoşlamıram deyir. Disco qoşasıyıq. Mən ancaq, nə bilim, qoşdu bu bir dəqiqə. Hə, qoşdu. Ya, danışasıyıq. Necəsən? Sən dirisən, yəni yaşayırsan. Aha. Bu da deyir ki, nə deyirsən Allah sən? Uç buradan. Bağışla, mən səni unutmuşam ağzını açmağa. Ağzını açmağı unutmuşam dedi. Ha, elə. Please let me go. Bırax məni gedim. Mənə çox ağrıdır. Ağrıdır. You hurt me first. Ay, bu nədir? Nədən nə qarnısan orada? Sən sevirəm deyir, amma sən məni lost everything, mən hər şeyimi itirdim. It is all your fault. Hamısı sənə görədir. 3 il əvvəl evləndim. So far. Çox uzun sürmədi deyir, deyəsən. Buna görə biz deyəsən nələrsə çəkirmişik. Bu dəlillikdir deyir. Sara, ha, qızın adı Sarahdır. I never left you, mən heç vaxt sənə dönməyəcəyim deyir. By your side. Məsələn, nə qədər bahalı maşınlar falan dedi orada, bilmirəm. Lacking Sara. Ha, buna görə də, buna görə ziblə düşmüşük, biz də intiqamını alırıq elə. Ha, Sarah da elə, bunun adı, onun adı, bu qızın adı Rina'dır. Bırax mənə gedim deyir. Oh, come on. Yəni, hə, hadi be. Ay, bəsdir də, husband, mazband, bəsdir də. Do you know, bilirsən, people be, nəsə, nəsə. Gətir. Düşünürsən, səslər qəribədir. Deməli, hansından başlayırıq deməli? Bundan başlamaq istəyirdim, düzü. Sən bizə pislik eləyibsən. Dirənlə sənin mıxlayasıyıq. Prosto, ha. Bax, bir də bu var. Ha, bu da var. Ay, nə qarım ta, hamısını birləşdirim mən. Ha, bu da var. Oy da nə alındı la, bu bomba da nədir? Sara. Go to the tahtalı çoyam. Başından. Stomach. Aa, bunlar nədir? Yes. Ha, orada qərarı biz verirdik düzü. Mən yəni ayda çaş eləməyərdi. Almaq olur geri. Sarah deməli. Gecən xeyrə. Hə, gözünü oynayayım. Bağışla Sarah. Bağışla. Adını da səhv deyibsən, niyə sən mənə? Sən adını da mənə səhv deyibsən. Bütün illərim, bütün maşınlarım, bütün pullarımı aldın. İndi isə mən istəsəm beynin alasıyam. Olmayan beyin də. Wow. Aktüel bu çox əladır deyir, heyecanlıdır. Nəyə görə? Bu xoşladın. Tərcümə edə bildiyim sözlər edirəm mən. Siz istəsəniz videonu dayandırıb eləyə bilərsiniz. Bir də mən Allah'ım mən təşəm deyir falan. Ay bəsdir dala, az danış da. Buna qarı özümüzün şəklini çəkirik. Bu video da nədir deyir. İzləyək görüm. Nə olur burada? Ha bu nədir? Hindistan sokaq ləzzətlidir bu. Left hand. Ayda. Sağ əlində şey var, sol əlində bağla. 45 il əvvəl. Hətta sağ əlində, sol əlində bildiniz də nə var? Sağ əlində şey var, baltadır, nədir, dəhrədir. Sol əlində də insan başdır, nədir o? Bunlar da həmin videoya gələn şeylərdir. Nətər deyim, yorumlardır. Bu həqiqətən çox düzgündür. Great job. Əla iş. Thank you from the bottom of my heart. Salute man. Nə bilim, məzə-məzə şeylər var ya. Good job, əla işdir deyir. It is good, əla, very good job. Çox yaxşı işdir, peşədir. Deməli, şərhlər belə idi. Anaqar Santay, adam ölüb. Yoxsa qurtulmaq üçün cəsəddən. Arm, qol, qollarını. Qollan hissəsi. Deməli, videoyu ala-ala Kalpasa, Kalpasa zavodu. Ay, yaxşı. Ay, ay. Do you feel it? Bilmədim buranı, siz deyərsiniz. Davamı var. Qutaldı oyun. Dostlar, oyun bura qədər idi. Yəni, mən də bilmədim heç. Yəni, necə oldu? Nətər qutaldı, necə qurtardı? Bilmədim heç. Mən də heç gözləmirdim belə. Amma bir yeri var idi. Orada biz qızı dirəklə başından kəsdik. Oranı mən təzdən oynayasıyam. Şey, bədənindən, alt tərəfdən, beynindən qoyası deyiləm. Görüm nə olur indi. Deməli, bura gəlirik. Burada da 0 psikopat və yaxud 90% psikopat var. Ha, 0 seçə bilmirik deyəsən. Ha, okey. Buradan tezdən belə murder qoyaq tez bazar. Mən buraları eləyib gəlirəm. Deməli dostlar, bu səfər az öncə rəngli idi, düzdür. Amma indi şey seçdim mən, ağ-qara versiyonu da var oyunun özünün. Mən də onu seçdim elə. Ağ-qara ilə gəldik məkana. Deməli dostlar, yenidən bura qədər gəldim. Ağ-qara modunu qoşmuşam bu səfər. Deməli yenidən burada danışır belə. Danışır, mən buraları çəkib tez o qızın öldürüldüyü yerə gəlib çatıram. Deməli bunu aldıq və bura harasa qoyurduq edəysən. Bura. No. Yes. Elə bura. Deməli belə getdik. Və basmaq da çətinlik yaradır. Bu səfər bayaq az öncə başından elədi, indi bədənindən o eləsik böyrək tərəfi. O da eyni şeydir. Dostlar, eyni şeydir, yəni burada da belə qurtarır. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Heç bir şey olmadı gördüyünüz kimi. Buradan sonra da bildiyiniz kimi bu videonu izlədik biz. Sonda belə nə bilim məzəli şeylər verirlər. Mən də rəngsiz, yəni ağ-qara versiyonunu qoşmuşdum. Ona görə ağ-qaradır. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Videoya like atmağı, kanala abunə olmağı unutmayın. Sonda heç bir şey olmur. Sağ olun.